Bu dəfə bağımızın havası Aytəkinə yaman düşdü. O şirin künəfə hazırlayan Zeynəbi acı suallara tutdu. Küs olduğum da var insanlar, yox? Bir insanla. Ya küsürsən, ya da silirsən. Ən gözəli silməkdir. Künəfənin eşqi ilə bağımıza üz tutan Talib isə əli dolu gəldi. Aytəkinin gözlənilməz suallarından Aytaş da boyun qaçıra bilmədi. Aytaş, Türkiyə getmirsən daha. Yox, bitdi. İstedadlı aktyorumuz bu dəfə hər kəsi təəccübləndirdi. Nə can tək məndə canım yoxdur ayama. Bəs bağımızın açarı niyə bu dəfə Aytəkində qaldı? Bax havası. Birazca səbrələ canım mənim, qarşıda sənlə gözəl günlərim. Bu şənbə saat 10-da. Söylə, söylə, sənə bilən oldu ya. Xəzərdə.